Salam, hər vaxtınız xeyir olsun əziz dostlar. Bu gün sizə köməyinizə çata biləcək bir məlumatı vermək istəyirəm. Bəzən biz sosial şəbəkə parollarımızı yaddımızdan çıxarırıq. Məsələn, TikTok, Instagram və s. kimi sosial şəbəkələrin parolları yaddımızdan çıxır. Əslində bu parolların saxlandığı bir yer olur. Əgər siz qeydiyyatdan keçən zaman bunu əlavə etmisinizsə, yada saxlamısınızsa, bu zaman o həmin yada saxlanan parollar hissəsində görünəcək. Gəlin bunu sizə göstərdim, necə yoxlaya bilərsiniz. Bundan ötrə biz parametrlərə daxil oluruq. Parametrlərə daxil olduqdan sonra buradan aşağıya düşərək Google xidmətləri olan hissəni tapırıq. Daha sonra buradan Google hesabınızı idarə edin yazısının üstünə vururuq və burdan gördüyünüz kimi əsas səhifə, şəxsi məlumatlar, bunu bir qədər sola sürüşdürərək buradan güvənlik hissəsinə daxil oluruq daxil olduqdan sonra ən aşağıya düşürük və burada parol meneceri olan e, hissə var və həmin parol menecerinin üzərinə vururuq və burada e, gördüyünüz kimi e, Facebook, e, Instagram və xod digər e, Netflix hesabım və s. kimi e, hesabımın parolları burada yada saxlanılır. Məsələn, e, bunlardan birinə daxil olaraq, məsələn Facebook ə e, daxil olduq və burada bizdən barmağınızı istəyir. Və bu da əziz dostlar, mənim Facebook parolumun, indi e, Facebook-un deməli e, hesabımın parolu burada var. Burada göz işarəsi var. Əgər üstünə vursaz, üstünə vursası, burada həmin parol görünəcək. Eh bunu da qeyd etdim ki, əziz dostlar, ola bilər ki, siz bunu digər Gmail hesabınızda saxlamısınız. Bu zaman hər dəfə Gmail hesablarını dəyişəndə bunlar dəyişir. Məsələn, burdan bu xəttin üzərinə vururuq və burdan Gmail hesabımızı dəyişirik. Digər bir Gmail hesabına keçirik. Sonra yenidən Google hesabını idarə etdiririk və burdan təhlükəsizlik hissəsinə keçid edirik. Yenə də anaşağıya düşərək parol meneceri olan yazının üstünə daxil oluruq və burada da gördüyünüz kimi 3 dənə e, sosial şəbəkə hesablarımın parolları burada görünür. Bu qədər əziz dostlar, ümidvaram ki, e, video faydalı olar sizin üçün. Abunə olmağı və rəylərinizi bildirməyi unutmayın. Növbəti videolarda görüşənə